Erdoğan'ın 2023 ve 2071 ile dair planları var. Mübarizə aparmasaq, o bunu reallaşdıracaq. Gəlin planlarını pozaq. Bunu PKK liderlərindən Duran Qalxan bildirib. Qalxan yeni bir təlimat vererek strategiyalarını təbliğata yönelttiklerini bəyan edib. Erdoğan'ın 2023 ve 2071 il hədəfləri var. BMT Baş Assambleyasında gösterdiği xəritələri hamı bilir. Mübarizə aparmasaq bunu edəcək. Necə mübarizə aparacaq? Təbliğat aparacaq. Dostlar, qazanacaqsınız. İnsanlara təsir göstərəcəksiniz. Bunu hamı belə bilməlidir, deyə o əlavə edib. Qeyd edək ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan vaxtı ilə BMT'de terrordan azad olunmuş ərazilərin xəritəsini nümayiş etdirmişdi.